Aleykum sələm və rəhmətullah. Qardaş soruşur ki, bir kəs boşandığı zaman kişi qadına verdiyi qızıl və ya ev əşyaları və yaxud da digər şeylər ki, mehr olaraq verilib, onlardan nə isə geri ala bilərmi? Cavab budur ki, əgər kişi bir qadınla evləndiyi zaman xalva qadınla tək qalma və ya ona yaxınlıq etmə olubsa və sonra kişi qadını boşayırsa, o zaman bütün verdiyi mehir kamil bir şəkildə, tam bir şəkildə qadına qalır və ondan nəyinsə götürülməsi icazəli deyil. Yox, ikinci hal əgər bir qadınla evlilik baş verib, lakin qadınla bir yerdə tək qalma və ya yaxınlıq etmə olmayıbsa və kişi qadını boşamaq istəyirsə, o zaman mehr olaraq verdiyinin yarısını qadına verir. Üçüncü hal, hansı vaxt ki, kişi verdiyi mehri tam və bütünlüklə qadından ala bilər, o da qadın əgər boşanma tələb edərsə, qadın hər hansısa bir şərii səbəbdən öz ərindən boşanma tələb edərsə, o zaman kişi ona verdiyi mehrin tam bir şəkildə geri qaytarılması müqabilində onu boşaya bilər. Yalnız bu halda verdiyi tam bir mehri geri ala bilər. Qeys İbn Səbitin hədisinə görə. Qeys İbn Səbitin hədisinə görə Allah Rasulu sallallahu aleyhi və səlləm qadın ona gələrək ondan boşanmaq istəyir. Allah Rasulü ondan soruşur ki, onun baxçasını sənə verdiyi baxçanı ona qaytarırsan mı? Qadın da bəli deyir. Və bu hədisə əsasən boşanmanı şərii səbəbdən qadın tələb edirsə, o zaman kişi bütün ona verdiyi mehri ala bilər. Allah daha güzel.